Yaxşı, indi neçənci suala baxırıq? E, Bəli, oxuyuruq. 43-cü sınaqda, bəli, grammarda səhvlərə deyin, səhvləri deyin, danışamıram. Allahım. Məndə 9, 11, 12 var. Neçə dedin çəklik? 4 dedin, neçə dedin? Mən səni işləmirəm. Allah haqqı uydururam da, net yəni, eşitmirəm deyə 3 dedin. İndi eşidirəm, çox şükür. Çar hiss eləyirəm özüm bəzən. Demək to verib, düzdür? Biz demişik ki, might, can, bunlar to ilə işlənmir. A-nı, B-ni çıxdıq. Everybody törəmədir. Törəmələr tək xəbərlə işlənir. Were yox, was olmalı idi. C-ni də çıxıram. Out'un to'su var yanında. İkinci bir to ilə işlənməz axı, amma üstə boşluqdan sonra da to verib, düzdür? Ona görə D-ni də çıxırsan, cavab qalır Y variantı. Everybody has to obey the given rules. Hər kəs verilən qaydalara əməl etməlidir. Aydındır?